Əziz izləyicilər, baz yaxınlaşmışıq Sədriyyə Ticarət Mərkəzi Şirniyyat Bazarı sıra 2-3 arası Korpus 1 Wolf Electronics mağazasıdır. WhatsApp nömrəsi var. Burada çəkdiyim məhsullar haqqında, yəni kim məlumat əldə eləmək istəsə, qardaşın nömrəsi var burada WhatsApp nömrəsi. Həmin çəkili skrinşotlayıb o nömrəni WhatsApp-ına atsın, qiymətini əldə eləsin. Bu mağaza sizlərin yolunu gözləyir, Wolf Electronics. Videonu vaxt ayırıb izlədiyinizə görə hər birinizə dəyərli təşəkkür edirəm, minnətdaram. Saat zeyinde olabilir ki, hansısa məhsulun üzerinde kıymet görünmesin. Bak, bu nömrəni əlaqə sağlaya bilirsin. WhatsApp nömrəsini ata bilirsin. Şəkildə skrinşotlayıb ata bilirsin. Bu da sırf xanımlardan aid olan hissələrdir. Bəli, bəli. Epilyatrlardır, saç quranlardır, saç sürdürür, baklilərdir, dəniz dalgalarıdır. Bəs bunlar firma, hansı firma məhsullardır? Hansı ölkədir? İstehsal olaraq brendlər Almanya və s. Fransa, amma iki elektriklərin hamısı Çitay, yəni fabriklər orada olduğuna görə Çitay istehsalıdır. Çəkirəmə bir adam, olsa qiymətlər düşməyib. Brandur, Kronierdir, Mohaildir, Fabadır, Mozerdir, Vegerdir, Kemeldir, Alizdir. Allah qəbləsin. Deyə bilərsən, daşı bilərsən, daşı. Yox, qardaş, o xanımlar yəni, adətən özləri nə istədiklərini bilirlər. Yani, orası söhbəti yok. Yani, yani orada. Sen məhsul haqqında məlumat verirsin. Sağ ol. 28 manat, 30 manat. Hmm. 35 manat. Saç kulatkası çıxıldı. 28 manat. Tam. A-class'dır. 80 manat. Gemeydi, saç sündü. 40 manatadır, tokla işleyen 140 andı, 45 manata, saça üzeri yarıyı 45 manata. Bəs yandakılar? Hansılar? Bu yandakılar. 50 manata var, 70 manata var, saat. Başlayın. Ha, bunlar lezvalyan maşinkalardır. 20 manattan başlayırız yukarıya. 20'ye var, Philips var 35 manata. Philips var 35 manata var, DSP var burada 45 manata. Becerilər var, 30-sa var. Nədir ötürdü ki? Bunlar lezvalir, dövləşində işləyənlər alır. Hər gün 40 manatsın. Bəli, üstün, bəli, epilatırlar. 40 manata var, 50-yə var, 55 manata var. Setkalar da, bunlar da lezvaliyandır. Bunlar görürsən. 30-sa var, 25-ə var, 55-ə var, 45 manata var. Yəni burada müxtəlif qiymətlərə var. Bunlar satsındır. Allah hamısı satsındır. 30 manatdan başlayırız yuxarı. Bunlar profesional bərbərlər üçündür. Ev şahit üçün işlədə bilərlər. Şimdi imkanı var, alır qoyur evə də. Ucuzlu maşın. Bunlar da ondan da sistem. Bunlar da bəli, üst saç qarışıqdır. Eyni sistemdir, bu saç aşağıdadır. 15 manata misal üçün belə var. Bu da müxtəlifdir, yəni hərəsi bir qiymətədir. Bunlar əsasən hər hansı istehsaldır? O istehsal indi elektrik demək olar ki, 90% Çitayındır. Bunlar misalsın görürsünüz bir-birindən gözəl maşınkalardır. Bunlar başlayır bəli. 20 manatdan üzü yuxarıya hər qiymətə var. Geç. Bu ne içeri bu güzel bir şey? Bunlar bugün böyle 20 manat. 20 manat. Şeydir, o doğrayan da insan kutu alıyor. Soğan, kıvrı işleri. Akhırda işleri daha önce. Mətbəxtə istifadə olunan adamlar. Kemik markasıdır. Əziz izləyicilər, baz, yaxınlaşmışıq Sədriyyə Ticarət Mərkəzi Şirniyyat Bazarı sıra 2-3 arası Korpus 1 Wolf Electronics mağazasıdır. WhatsApp nömrəsi var. Burada çəkdiyim məhsullar haqqında, yəni kim məlumat əldə eləmək istəsə, qardaşın nömrəsi var burada WhatsApp nömrəsi. Həmin çəkili skrinşotlayıb o nömrəni WhatsApp-ına atsın, qiymətini əldə eləsin. Bu mağaza sizlərin yolunu gözləyir, Wolf Electronics. Videonu vaxt ayırıb izlədiyinizə görə hər birinizə dəyərli təşəkkür edirəm, minnətdaram.